Azərbaycanda SMS icazə portalı və xidməti vəsiqə əsasında tərk etmək sistemi ləğv olunur. Big Az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah qərar verib. Qərara əsasən 2021-ci il 18 yanvar saat 00:00-dan etibarən Bakı, Sumqayıt, Gəncə, Mingəçevir, Şirvan şəhərinin və Abşeron rayonunun ərazisində eləcə də Lənkəran, Masallı, Cəllabad, Şəki, Zaqatala, Quba, Xaçmaz, Yevlax, Bərdə, Biləsuvar və İsmayıllı rayon mərkəzlərində yaşayış yerini və olduğu yeri SMS icazə portalı və xidməti vəsiqə əsasında tərk etmək sistemi ləğv olunur.